Azərbaycan şəxsiyyətinə salam. Müharibədən 100 gün keçdi. Məs 44 günlük müharibədə Azərbaycan ali başkomandanı, ordusu və xalqı sübut etdi ki, 30 il ərzində həll olunmamış problemi 44 gündə necə həll etmək mümkündür. Bu müharibə əsinə qalsa dünya hər taktika və strategiyasına çox şeylər öyrətdi. Yeni dəstəklər bəlkə də yazılmağa başlayıb və Azərbaycanın Qarabağda apardığı müharibədə çox maraqlı məqamlar var ki, düzdür, bir qismi hələ ki məxfi qrif altında saxlanılır, bir qismi barəsində artıq məlumatımız var, amma ümumilikdə götürəndə bu müharibə çox qanunları dəyişdi müharibədə. Elə bu istiqamətdə də danışmaq niyyətim var və təbii ki, Real TV-də Azərbaycan bayrağı ordenli polkovnik Şahir Ramaldanov bu barədə danışa bilərəm. Cənab polkovnik, hər vaxtınız xeyir. Salam. Və bu 44 gün üstə gəl bizim müharibədən sonrakı 100 günümüz. Həmin o müharibə bizə və ümumiyyətlə dünyanın hərb strategiyasına nələr verdi? Ə birincisi mən də yerdim ki, belə deyək də, biz ə, Azərbaycanın ərazi bütövlüyü bərpa olundu. Artıq Azərbaycanın hərbi hissələri dövlət sərhədinə doğru və orada yerləşir. Eee dünyaya nə verdi? Dünyaya müəyyən bir şəkildə stabillik verdi. Hı. Yəni Cənubi Qafqazda yeni bir stabilliyə doğru tam olmasa da, ancaq səbilliyə doğru bir e, vəziyyət yarandı və düşünürəm ki bu stabilliklə də bitəcək. Sülh bərrərar olunca. Eee və mən də yerdim ki dünyaya məhz həmin onlar çıxardığı qətnamələrin Hı -hı. Azərbaycan tərəfindən yerinə yetirilməsi və necə yetirinə, yetirinə, yerinə yetirmək lazımdır. Bunu da Azərbaycan Respublikası prezidenti Cənab İlham Əliyev bütün dünyaya göstərdi və mənə elə gəlir ki, bu bir nümunə kimi qəbul etmək olar. Hı -hı. Əgər yenə də hardasa, kimdirsə işqal etsə, deməli müəyyən bir şəkildə öz gücünü arxalanmalıdır. Beynəlxalq normalar və s., qurumlar bunu göstərdi ki, onlar, yəni bu vəziyyətdə haqqın tərəfdarı həmişə olmurlar. İkili standartlar. Hər bir cəhətdən Hər bir cəhətdən mən dilərdim ki, bu bir e, hərbi elmində e, bir sıçrayışdı mənim bir şəkildə. Çünki götürsək ərazi baxımından Azərbaycan. Götürsək 30 illik müdafiə. Öz də bilirik ki, o müdafiə çox yüksək səviyyədə qurulmuşdur. Və istihkam deyək ki, qurguları və sائر cəhətdən fortifikasiya və sائر Ə bəlkə də əvvəl biz 2-ci Vətən müharibəsində və s. Gürbədər o isə Finlandiya istiqamətində isə <laughs> Bəli, bə bu xətlərə bənzər bir şey idi. Mhm. Və bəlkə də digər də bəzi məsələlərdə bəlkə də daha da yerəli getmişdi bu məsələlərdə. Azərbaycan ordusu göstərdi ki, müasir silah və professionalдық artıq həmen o ə, belə deyək ki müdafiə eee güclü müdafiə eee şəhərcikləri deyək, bir qurguları deyək, bir artıq o köhnə stereotip yanaşmadır. Yəni bu gün artıq ə, müasir silah və o silahı eee belədiya qidara edilən şəxsi heyət professionallığı ilə bütün o müdafiələ müdafiə qurguları dəf edə bilər. Ə bu artıq düşünürəm ki, gələcək hərbi də bunu nəzərə alacaq. Çünki bütün o müdafiə qurğuları həddindən çox vəsait və s. tələb edən belə deyək, yerindən tərpənməyən bir qurğulardır. Və bu muharibə məhz bu səcihətdən də bu məsələni gördü. O biri tərəfdən muharibə göstərdi ki, hərbi hissələr və ümumiyyətlə döyüş tapşırığı yerinə yetirən bələdiyyəki bölmələr çevik olmalıdır. Eee hansıdırsa 01 yəni məhdud bir ə, peşə və ya xod məhdud bir tapşırıq yerinə yetirməyi ancaq bələdər qadir olmalı deyil. Bunların imkanları geniş olmalıdır. Eee və mən də yerdim ki, artıq bu 44 günlük muharibə göstərdi ki, Ordunun ordu gərək professional olmalıdır. Hı -hı. Yəni bugünkü silahları avadanlığı o qədər müasir e, beləcəlik intellektual yanaşma tələb elir ki, onu bir il ərzində əskər yadı ki bir il yarımının ərzində əskər onun mənimsiyə onu müəyyən bir o səviyyəyə gətirib professionallıq səviyyəsinə gətirib çıxaba bilməz. Məsələn Azərbaycan ordusunda nə oldu? Azərbaycan ordusunda peşekarlar 5-10 il, bəzilər daha çox eee peşəkar kimi fəaliyyət göstərirdi. Onların döyüş hazırlığı həmişə yerində idi. Yəni proqramlar yerinə yetirilirdi, döyüş hazırlığı gedirdi, məşqlər gedirdi, atışlar, təlimlər, bunlar hamısı gedirdi. Ancaq artıq bunlar başqa bir, yəni biz gördüyümüz o, o belədiq sovet ordusunda hə. ə, müddətli xidmətdə olan heyətin səviyyəsində deyildi. Buların qarşısında artıq hədəflər, başqa hədəflər qoyulurdu. Tapşırıqlar, başqa tapşırıqlar qoyulurdu. Və artıq əlbəttə 1 il tankçı ilə, məsələn 5, 10 il tank ekipaçı ilə bir eləmək olmaz. Məsələ bax bu faktlar da bu müasir müharibədə göstərdi ki, Yəni müasir texnika nə doğrudan da professionallar idarə etməlidir və nə qədər professionallıq nə qədər yüksək səviyyədə olsa, o qədər də qarşıda qoyulan tapşırıqlar yerinə yetirilə bilər. O biri tərəfdən deyərdim ki, əlbəttə. Ruh yüksəkliyi. İnsanın daxili potensialı. Bu elə bir sərvətdir ki, elə bir faktordur ki, döyüşdə sən nə qədər professional olursan, əgər o vətənpərvərlik ruhu və etər əgər sən nə tərdiyərlər o ə, incə vətənə, xalqa, ə, torpağa bağlayan bax o hisslər ə, sənin ə, yaşamaq istəmə, istəməyini Aşaq. adlaya bilirsə, ha. deməli sən ə, deməli sən doğruldan da peşənərsansan. Yəni professional o demək deyil ancaq tutaq ki tankı idarə eləyir. Professional o ki bax həmen o ə, təhlükəli bir şəraitdə tankı idarə etsin. Və hətta belə bilər bilir ki bunun burada şəhid olmaq ə, və belə deyək halaq olmaq ə, ehtimalı çoxdur. Hı -hı. Ancaq buna baxmayaraq bunu eləyir. Buna baxmayaraq bunu edə bilən ancaq o professionaldır ki Belə canımdan belə keçməyə hazırdır döyüş tapşırığını yerinə yetirməyə. Və mən isə deyərdim ki, bunlar daha çox ə, haqlı müharibələr də ola bilər. Hı -hı. Çünki, ə, məsələn, Azərbaycan ordusu öz torpağı uğrunda döyüşürdü. Və mən onu heç vaxt, məsələn, hansıdsa başqa muzlu və s. nümayəndələrlə erməni tərəfdən döyüşən mən bir eləməzdik. Və bizi bəlkə də bu gün qələbəyə aparan da həmin o həsrətdir. Qələbəyə aparan da odur ki, balaca vaxtdan hələ gözləri açılandan Qarabağ eşidir. Gözləri açılandan Azərbaycan torpaqları işqalı altında da deyə, eee, dərslər vəsait tarix vəsait və bizim e, milli xüsusiyyətimiz ondan ibarət idi ki, biz heç vaxtı qoymarıq ki, bizim ailəyə kimdirsə toxunsun sataçsın. Və mən deyirdim ki, bu milli xüsusiyyət məs bizim vətən Azərbaycan kimi bir vətəndə Azərbaycanın ərazi bütövlüyü, eee, nətar işqal altında olması bizim içimizdə üsyan olurdu. Bizim gənclərimizin içində üsyan olurdu. Çünki bizim milli xüsusiyyətimiz var bundan bağlı. Biz həmişə deyirik kişilik və s. Bunlar hamsa nə ilə bağlıdır? Bu ancaq belə deyək, bağışlanmayın, cinsi cinsi mənsubiyyətlə Aydın, bu içəridə olan kişilik deməli ailəvin sahibi, deməli sən toxunma ailəvə sahib çıxa bilirsən, onu müdafiə edə bilirsən və vətən də hələ və Azərbaycanın bütün gəncləri bu hissiyyətlə yaşayırdı. Kimdirsə onu mübariz kimi, Çingiz kimi, Qurbanov gedib, e, nə tədiyələr düşmənin üstünə atılırdı. Bilirdi ki, e, o oradan sağ qayitmayacaq. Ancaq bu addımı atırdı. Bu addım Çingiz, Mübariz, bunlar nümunələr bizim gənclərimizin içində olan o e, yanğını göstərirdilər. Onlar göstərirdi ki, cəmiyyət hazırdır. Bizim artıq gənclər isyan eləyir və bir isyan bu formadadır düşmənin üstünə və heç vaxt da barışmayacaqlar bu işqalla. Və bəlkə də bizim o professionallığımızın da artması bax bunun üstündədir. Çünki bizim ə, müddətdən artıq xidmət ediyən müqabilə ilə siz bilirsiz, bir yerə 10 nəfərdən yuxarı, yəni müharibədən öncə ə, müraciətlər olurdu ki, Biz müqabila əsasında xidmət eləmək istəyirik. Bilirsiniz o xidmət edənlər artıq Azərbaycan ordusunda xidmət edib əskər kimi evə qayıdan və yenə də artıq professional kimi qayıdanlardır. Mən deyərdim ki bal başqa mən sahə tanımıram ki bir yerə 10 nəfərdən yuxarı e, müraciət eləsinlər. Deməli Azərbaycan orduda yaranan şərait birincisi. Yəni əskərlər görürlər hansı şəraitdə xidmət eləyirlər. Deməli, orada yaranan şərait elə bir yüksək nizam-intizam vəziyyətindədir ki, o Ermənistandakı kimi, eee, didafşina və s. bu şeylər yoxdur ki, əskərlər artıq qayıtmaq istəyirlər. Ancaq qayıtmağı da, qayıtmağı da və bilirdilər ki, gec-tez, hə, gec tapşırığı yerinə yetirməli olur. Bunu artıq gizlətmirdi heç kim. Sadəcə belə dedilər. Bu yarım ildə Gələn yarım ildə sonra o aylar saymağa başladılar iyuldan sonra iyul əsələrse. Və mən deyərdim ki, bunlar hamısı bizi onu göstərir ki, bizim cəmiyyət tam şəkildə hazırdır. Və mən deyərdim ki, ə, Azərbaycan Respublikası silahlı qüvələrin ali başqarmandasının janab prezident bax bunu artıq hiss eliyirdi. Və aprel hadisələrindən sonra o dedi və qiymətini verdi orduya. Orduya inandığını dedi ve dedi ki eğer Azerbaycan ve Ermenistan'ı tek ve tek koysalar Azerbaycan'ın işgalçı kuvvetleri daha doğrusu Azerbaycan'ın ordusu işgal, Ermenistan işgalci kuvvetleri darmadağın edip arazi bir türlü berpa etmeye kadirdir. Yəni artıq bu hazır idi. Qaldı siyasi məsələ, siyasi məsələdə bizim müdrik prezident çox ustalıqla həll elədi və bir müddət, heç olmasa 44 gün qoydu ki, Azərbaycanla Ermənistanı tək-bütöv tək qoysunlar və Azərbaycan ondan sonra görsün ki, Azərbaycan ordusu nə deməkdir. Və qısa zamanda onu o tapşırığı yerinə yetirildi. Qələbə çaldıq, zəfər çaldıq və Azərbaycan ordusu məs cənab prezidentin nətər deyirlər, inandığı o sözləri reallıqda əks, ə, yerinə yetirdi və əlbəttə cənab prezident Ali Başkomandan olaraq özü bilirdi hansı ordusu ordunu özü nətər deyirlər, rəhbərlik eləyir silahlı qüvələrə. O bir tərəfdən mən deyərdim ki, əlbəttə elmi hərbi elmdə Azərbaycanın bu 44 günlük muharibə çox böyük beləlik təhqiqatlar aparmaq üçün sahə verdi. Həl. Və ə, bu sahə ondan ibarət idi ki, ə, doğrudan da bu gün artıq rəqəmsal ə, intellektual bələdiyyə bilik tələb edən silahlara üstünlük verilir. Və məs mü ə, müasir silahların ə, üstünlüyünü göstərdi. Nə mənanədə? Məsələn, Xanad prezident Ali Başkomandan olaraq həmişə qarşıda qoyulanda həmişə ə, yəni bizim artıq O və belə bu silahlandırma ilə məşğul olan qurumlar ə, bilirdilər ki, cənab prezidentin buna, buna yanaşması nədir. Müasir olmalıdı, yeni olmalıdı. Biz daha o köhnə texnikanı alıb ə, ucuz qiymətə olsa da yığmaqla, yəni biz bu strategiyadan el çəkməliyik. Biz indi bu saat müasirlik axtarmalıyıq. O müasirliyi ki, tapşırığı qoyan tapşırığı yerinə yetirəndə tapşırığı yerinə yetirən şəxsi heyət təmasə girmədən o qarşı tərəfin maksimum zəyfilətmək və ə, maksimum onlara zərər vurmaq, maksimum darmadğın etmək bu ancaq fiziki şəkildə deyil. Bu həm də onların mənəvi psixoloji vəziyyətinə də vəziyyətinə də çox pis təsir göstərir. Və onlar hələ-bələ görürdü ki, ekranda da bəzən qaçırdılar. Əh. Niyə? Çünki bilmirdilər hardan, nə, e, göydən ağır, hardan yağır və sair. Yəni bunlar hamsa onu göstərir ki, məs təməsə girmədən, e, o maksimum onların müqaviməti zəiflətməklə və mən deyərdim ki, sizə bizim cənab prezident çox humanis adamdır, nə mənada. Bilirsiniz, 1-ci Qarabağ savaşı görmüş və onun nəticələri, onun ağrıları çəkən bir insandır. O, o nə tədirlər birinci vitse prezident Mehriban xanımla bir yerdə şahid ailələrinə olan dəstək, əlillərə olan dəstək aprel hadisələrindən sonra. O, o yəni və onun əsas məsələsi, əsas məqsədi də və mən deyərdim ki, əsas bəlkədə müdrüklükdə bax o istiqamətdə idi ki, onun üçün itki Azərbaycan əskərinin itkisi Demək olar ki ən böyük itkilərdən biri idi. O onu öz ailənin itkisi kimi qəbul eləyirdi. Çünki bəzən biz bilirdik də, yəni ə, hətta tam təmas xətti olanda və s. Hı -hı. Azərbaycan ordusunda hər hansı bir itkiyə ali başkomandanın reaksiyası nə qədər sərt olurdu, nə qədər tələbkar olurdu bu məsələləri və tapşırıq qoyulurdu, nəyin nə olur olsun insan itkisi olmasın. Və bu yanaşmada bu müharibədir. Və baxın Müasir silahların silahlarla silahlandırılması artıq məs düşməni maksimum darmadağanadır. Bu da müasir muharebe muharebəyə olan döyüşlərə olan bir yanaşmadır. Qarşı tərəfi nə qədər çox zəiflətsə, o qədər çox sən irəliləyə bilərsən. Hı -hı. Sənin irəliləmə sürətin də çox olacaq. Əsas odur ki, həm də ə, tapşırığın aliliyi saxlamağı saxlamaqla şəxsi etnarasında itkiləri minimum gətirib. Və mən sizə deyərdim ki, bundan sonra indi bu saat aparan təhqiqatlar və artıq beynəlxalq səviyyədə də, NATO-da da indi bu saat ə, həddindən çox buna diqqət yetirirlər. Çünki hamısı çox çox sayda itki gözləyirdilər. Ha. Və bu bu qədər az itkini heç kim gözləmirdi. Mən demirəm o brit tərəfi ki, cənab prezident ə, elə bir şərait yaratdı ki, artıq itkinin qarşısını ə, o formada aldı ki, Yəni bəyanat ortaya çıxdı. Hı -hı. Hələ Ağdam, Bələdiyyə Lachın, Kəlbəcə. Kəlbəcər, ə, yəni döyüşsüz demək olar ki, döyüşsüzlə demək olar ki, itkisiz deməkdi. Yəni itkisiz Azərbaycan evladlarının itkisiz olaraq nə tərdiyələr? Artıq torpaqlar azad oldu. Və məs bu 30 illik müharibə şey ə, bu çoxaları deyirlər belə. 30 illik müdafiə xətti məs o dərindlikdə idi ki, hansını ki Azərbaycan əskəri dəf elədi. Yəni o bu o müha o müdafiə xətti Kəlbəcərdə deyil idi ki. Hə. O müdafiə xətti məs Ağdamda idi, məs Xocavenddə idi, hə. məs Füzulidə idi, məs Cabrayılda idi, hə. Zəngiləndə idi, hətta nə tərd deyirlər bir müəyyən bir hissəsi ə digər Laçınə qədər orada mövqe. Ancaq bax bu aşağıdan cənubdan gedən bu xətt məs doğurdan da müdafiə cəhətdən ə, gücləndirilmiş bir xətt idi və onu Azərbaycan əskəri dəfələrdə bəziləri indi bu sayt çıxırlar bəzi saytlarda və s. yəni hərbirdən bəlkə də başı çıxmayan, bilməyən elə bilirlər ki, Azərbaycan ə, ə, əskəri hələ-bələ nə tərdiyəllər gəzintiyə çıxıb. Yox, Azərbaycan əskəri öz professionallığı ilə, öz hazırlığı ilə və Azərbaycan Respublikası Silahlı Qüvələrin Ali Başkomandanı tərəfindən silahlandırılmış müasir silahla silahı ilə və ə, biz cənab prezidentdə sərkərdarlığətər hə. deyələr. O uzaq görünlüyü gördük. Bəzilər bəlkə də bəli. Yəni o o istiqam o özü deyirdi ki, qərarları mən təsdiq edirəm. Hə. Və qərarlar mən bilirəm ki, Azərbaycan ordusunda bir hərbiçi ki, hansısa əməliyyat ortaya çıxanda, orada bir neçə variant olur. Hə. Və təklif də bir neçə variant olur. Məs ali başkomandanın sərkərdə sərkərdə nə tərdil maharəti də ondan ibarətdir ki, o həmişə istiqaməti düzgün seçirdi. Və ə, vəziyyəti ə, dinləyib Məs ən e, nə tərdəyəllər e, inkişaf ettirə biləcək istiqaməti seçirdi və biz görürdük ki, o istiqamətlər bəziləri 2-3 gün biraz o yaşayış məntəqələrinin adları çəkilməyəndə biraz narahat edirdilər ki, yəni hardadır bu, nə oldu? Dayanıb be, bir də gördü ki, sonra rayon mərkəzi getdi. Rayonla bir Hı. yerdə digər ərazilər getdi və əlbəttə e, Azərbaycanın bu o, müharibəsi hələ çox təhlillərə açılacaq. Biz indi bu saat bunun haqqında hamsını deyə bilmərik. Mənə elə gəlir ki, bunlar artıq sonra kitablarda, e, elmi tədqiqatlarda e, hələ bu imkan yaradır ki, bundan sonra istər Azərbaycanda, istər Azərbaycanın hərbdən istifadə edib tədqiqat apararaq, e, belə deyək, hərbi alimlər ortaya elmi çıxsın, elmi dərəcə alanlar ortaya çıxsın və düşünürəm ki, şükürlər olsun ki, bu 100 günü biz bax bu şəraitdə ə, istərdim ki bu 100 gün 100 ilə keçsin və bu nətər də belə də davam edəsin Azərbaycanın qələbəsi. İnşallah. Mən minnətdaramsa can Palkovc. Çox sağ olun. Uğurlar sizə. Sağ olun. Həqiqətən də şal mənim danışır, danışır və hər dəfə danışdıqca belə oturub qulaq atırsan və insanın özünü qalib hissələməsin ləzzəti tam başqadır. Bu 100 gün ərzində biz 30 il ərzində hiss elədiyimizin həmin o durumdan çıxmağı öyrəndik. Biz başa düşdük ki, artıq həqiqətən də 44 günün bizə verdiyi o qələbiyyətdən sonra qali vətəndaş olaraq yaşamaq nə deməkdir. Bel belə şəst yanır, bağçalar məğrur formada və bütün bunların hamısı sənə yeni həyata, yeni güclü Azərbaycan üçün yaşamğa imkan və şərait yaradır. Bax, bunlardan istifadə etmək lazımdır. Salamat qalın. Əsas oldu.